Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Şıx Zamanlı qəsəbəsində, yəni dəmir yolunun alt hissəsində, təzə məhlələrdə konkret 400 torpaq sahəsi satılır. Hal-hazırda bu torpaq sahəsinin ərazisini görmək mümkündür. Torpaq tökmə deyil, qiyməti 11.500 manatdır. Bu qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda mən sizə torpaq sahəsinin ərazisini göstərirəm. Ətrafda çoxlu sayda yaşayış var. Bunu da sizə deyim, yəni Şıx Zamanlı qəsəbəsi dedikdə, yenə təkrar edirəm, deməli, 3 nümrəli orta məktəbə yaxın bir ərazi. Bundan başqa 6 nümrəli marşrutun son dayanacağından bu torpaq sahəsinə qədər olan məsafə 200 yaxud 250 metr arası ola bilər. Bax, bu məsafədə ola bilsin, hətta bir balaca məsafə az olsun. Onu da deyim ki, bu torpaq sahəsi ilk küçələrdən birində yerləşir. Çox yaxınlıqdan Samux Gəncə avtomagistral yolu yerləşir. Təxminən 40-50 metrliyinə qədər, deməli, işıq və qaz xətləri çəkilib. Bax, qarşıda gördüyünüz kimi çoxlu sayda yaşayış var. Küçə enlidir, yenə təkrar edirəm, torpaq tökmə deyil. Qiymətim 11.500 manatdır. Bu qiymətində mütləq razılaşma olmalıdır. Yenidən mən sizə torpaq sahəsinin ərazisini göstərirəm. Bax, bu cürdür. Bax belə, sizlərə uğurlar.